Lənkəranla bağlı ürəyə açan xəbər var. Mühüm layihələr davam etdirilir burada. Koronavirus pandemiyasının yaratdığı çətinliklərə baxmayaraq 39 mindən çox əhalinin yaşadığı 16 kəndi birləşdirən yol təmir edilir. Layihəyə əsasən Lənkəranın ayrı-ayrı kəndlərində ümumi uzunluğu 38 kilometr olan yol sahəsinin asfaltlanmasına başlanılıb. Yol təmir işləri 16 yaşayış məntiqəsində həyata keçirilməklə ümumilikdə 40 min nəfərə yaxın sakinin gündəlik olaraq rahat gediş-gəlişi üçün gözəl şərait yaradacaq. Hazırda şəhərə ən yaxın olan Sütəmurdov, Velədi, Gərmətü kəndlərində əsas hərəkət yollarının asfaltlanması həyata keçirilir. Ərazidə xeyli sayda texnika çalışır. Yollar əvvəlcə qreyderlə hamarlanır, köhnə yolun yatağına çınqıl səpilərək bərkidilir. Üzərinə qalın isti asfalt qatı döşənilir. Yol boyu su ötürücü qurğular təmizlənir, abadlıq işləri görülür. Bir sözlə tikinti işləri bütün texniki qaydalara uyğun aparılır. Bu layihənin uzunluğu 37,8 kilometrdir. 16 kəndi birləşdirir. Bu kəndlərdə 37 min əhali yaşayır. Asfalt qatı 2 qat olacaqdır. Birinci qat 7 santı, ikinci qat 5 santıdır. Ümumiyyətlə, qısa müddətdə bu yolu istifadə vermək niyyətindəyik. Sürətli iş gedir. Təqribən 120 texnika burada işləyir. 150 nəfər işçi qüvvəsi cəlb olunmuşdur. Yerli sakinlər bütün dünyada koronavirus pandemiyası ilə əlaqədar durğunluq yaşandığı bir dövrdə ölkəmizə həyata keçirilən belə layihələri minnətdarlıqla qarşılayırlar. Gərməti qəsəbəsində yaşayıram uzun illər. Mən indi görürəm ki, qəsəbəmizin asfaltlaşma işi gedir. Demək, qəsəbə ərazisi üzrə Belədi, Gərməti, Balaşürü, Kosalar. Bu hamı kimi məni də çox sevindirir. Çünki yol açma, yol çəkmək, asfalt çəkmək, bu mədəniyyət deməkdir. Bu rahatlı deməkdir. Bu abadlı deməkdir. Uzun illərdir ki, hamı kimi mən də arzulurdum ki, asfalt olsun. Bizim uşaqların məktəbə getmələri çox əziyyət çəkirdilər. Yollar palçıq olurdu, üst başları pis gündə olurdu. Şükür olsun ki, bundan sonra şagirdlərimiz, vətəndaşlarımız, kəndimizin əhli də bunlara çox sevinəcək. Sağ olsun hökumətimizin başçısı, bu yollara əncam çəkdilər. Bu yollar təmizləndi, düzəldildi, yeni asfaltlaşdırıldı. Təmir işləri yaxın vaxtlarda yekunlaşdırılacaq. Qeyd edək ki, bundan əvvəl Lənkəran və Liman şəhərlərində daha 8 küçə, həmçinin Haftonu qəsəbəsini Ləş kəndi ilə birləşdirən yollar da yüksək səviyyədə təmir olunaraq asfalt örtüyü çəkilib. Əyyub Məmmədov, İsmail Cəfərli, Eldəniz Qurbanov, Lənkəran.